Sentyabrın ikisində bilirsiniz, məhkəməmiz olmuşdu. Ev dustaqlığından bağlı biz müraciət etmişdik Nərmanov rayon məhkəməsinə, amma sentyabrın ikisində təmin olunmamışdı. Əsas da bizi narahat edən Qubad müəllimin səhhəti idi. Biz bayaq məhkəmədə də söylədik, 21-dən çox sorğular vermişdik ki, Qubad müəllimin səhhəti ilə bağlı sənədləri bizə təqdim etsinlər, amma bizə heç bir sənəd təqdim edilməmişdi. Və ümumiyyətlə Qubad müəllimin orada səhhətini də nəzarətdə saxlayan bir belə deyim də həkim nəzarəti falan heç nə yoxdur. Sadəcə 2 dəfə müayinə ediblər 25 iyulda və 3 avqustda. Bir də 1 sentyabrdakı məhkəmə təyin olmuşdu, sonra təxirə salındı, yəqin bilirsiniz. Hə, oradan da məhkəmədən çıxandan sonra da tibb məntəqəsində bəzi müayinələr keçirildi. Ürək yoxlanıb, uzi olundu, təzyiqi yoxlanmışdı ki, məhkəməyə məlumat verilsin ki, Qubad müəllimin durumu necədir. Amma heç bir sənəd məhkəməyə təqdim edilmədi, sadəcə arayış verilmişdi ki, təzyiqi 70-110-dur, biz demişik dərman içsin falan, yəni ümumi arayış təqdim edilmişdi. Biz də məhkəmənin diqqətini çatdırdıq ki, əsas istəyimiz odur ki, əgər Bakı İstintaq Təcridxanasında onun səhhəti ilə bağlı ciddi məşğul olan yoxdursa, nəzarət yoxdur, həkim nəzarəti, onun dərmanlarını nəzarət edən yoxdur, qida rasionuna, hərəkətsizlik və biz xahiş etdik məhkəmədən ki, üstəlik bizə sənədlər də təqdim etmirlər ki, biz kənar həkimlərə göstərək və onlar bizə bir müalicə yazsınlar, versinlər ki, biz də içəridə Qubad müəllimə verək həmin müalicəni. O zaman ev dustaqlığı ilə bağlı vəsatətimiz təmin olunsun, Qubad müəllim ev dustaqlığına buraxılsın və özü öz vəsaiti hesabına, öz sağlamlığı ilə məşğul olsun. Məhkəmə çox təəssüf ki, bizim həmin şikayəti vəsatətimizi təmin etməmişdi. Bakı Apellyasiya Məhkəməsində eyni formada bir şikayət təqdim elədik. Hesab edirdi ki, Nərmanov rayon məhkəməsinin qərarı tamamilə əsasızdır. Məhkəmə də bu arqumentlərimizi səsləndirdi, amma çox təəssüf ki, məhkəmə yenə də bizim şikayətimizi təmin eləmədi və Nərmanov məhkəməsinin qərarını qüvvədə saxladı. Yəni, hələ Qubad müəllim Bakı İstintaq Təcridxanasında saxlanılacaq. Məlum olduğu kimi, ümumiyyətlə, birincisi, İttiham çox qanunsuzdur. Həm onun statusuna görə, məlum olduğu kimi Qubad İvadoğlu ictimai siyasi xadimdir, görkəmli ictimai siyasi xadimdir, Demokratiya və Rifah Partiyasının sədridir, hərəkatın sədridir. İkincisi, ümumiyyətlə dünyanın, Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın nüfuzlu universitetlərinin müəllimidir. 20 ildən çoxdur ki, müəllim işləyir. Və üçüncüsü, həm də dünya səviyyəli iqtisadçı alimdir. O, bizim xalqımızın, millətimizin fəxridir. Qürur duyacağımız bir şəxsdir. Ona görə bu qanunsuzluq davam etdiyinə görə biz israrlıyıq ki, bu məsələ həll olunsun. İkincisi, həbs qəti imkan tədbiri ümumiyyətlə son prosessual məcburiyyət tədbiridir. Son. Yəni, 10-10-a qədər cinayət prosessual qanunvericiliyində qəti imkan tədbirlərin növləri var. Başqa yerə getməmə haqqında iltizam, ev dustaqlığı, şəxsi zaminlik, ictimai zaminlik və s. Bu həbs qəti imkan tədbiri bir qayda olaraq son, yəni elə bir qəti imkan tədbiridir ki, bu zərurətlə, bunun zərurəti əsaslandırılmalıdır. Amma Qubad İvadoğlunun şəxsiyyəti elə səviyyədədir, onun o həbsin seçilməsi özü absurddur. İttiham absurd olduğuna görə həbs qəti imkan tədbirinin özü də absurddur. Üçüncü məsələ onun səhhəti ilə bağlıdır. Bizi israrla bu məsələni gündəmə gətirməkdə məcbur edən odur ki, onun səhhətində ciddi problemlər var. Onun həbsə saxlanılması çox risklidir. Onun deməli taz damarında genişlənmə davam edir və bu həkimlərin özünün verdiyi rəydə məlumdur. 3.7, 3.8-dən 4.1 mm-ə çatır. Və şəkər xəstəliyi, eyni zamanda yüksək qan təzyiqi çox ciddi təhlükə təşkil edir, çox risklidir. Nə üçün? Çünki onda həmin xəstəliklər xroniki xəstəliklərdir, yəni davamlı xəstəliklərdir. Bu xəstəliklərdə də həm qan təzyiqində, həm də şəkərdə sabit deyil, o dəyişəndir. Və bu da onun üçün səhhəti üçün, sağlamlığı üçün çox böyük təhlükədir. Ona görə bu məsələni biz gündəmə gətiririk ki, belə xəstəni, belə xəstəliyi ilə əziyyət çəkən şəxsi həbsdə saxlanmaq olmaz. Çünki gəzinti yoxdur,
havalanma sistemi yoxdur, həkim nəzarəti yoxdur, qida rejiminə əməl olunmur. Yəni həbsxana şəraitində bunları etmək qeyri-mümkündür. Ona görə bu təxirə salınmadan təcili formada həll olunmalıdır. Ona görə belə xəstənin həbsxanada saxlanılması qeyri-insanlı və qəddar münasibətdir. Qafsa Avropa Məhkəməsinin prioritet qaydada Zübeydə xanım onu təqdim edib siz hüquqşünaslar. Avropa Məhkəməsi prioritet qaydada o məsələyə baxılacaq. Sizlərə də təşəkkür edirik, sizə salamlarını çatdırdı və diqqətinizə görə bir daha minnətdarlığımızı bildiririk. Sağ olun. Heç bir hüquqa dayanmayan bir qərardır. Bu bir daha onu göstərir ki, Azərbaycanda azad məhkəmə deyilən bir şey yoxdur. Məhkəmələr Əliyev rejiminin əlində cəza aparatına çevrilibdir. Dini ekstremizm hara, Qubad bəy hara, bunlar elə ittihamlardır ki, yəni bu işin bir növrəsi elə saxta qoyulubdur ki, bundan sonra laf belə hansı ittiham irəli sürsələr, bu inandırıcı deyil. Çünki bu işin bir növrəsi saxta ittihamlarla qoyulubdur. Bu məhkəmə prosesi bir daha göstərdi ki, Qubad bəy hansısa törətdiyi əmələ görə deyil, bilavasitə İlham Əliyevin sifarişi ilə tutulubdur və məhkəmələr azad olmadığı üçün onu həbs qəti imkan tədbirini dəyişə bilməzlər. Nə vaxt yuxarıdan göstəriş oldu, o qaydada dəyişə bilərlər. Amma mən bu səhhət məsələsini lap arxa plana qoyardım. Yəni bizim məqsədimiz Qubad bəyin səhhətində problem olduğuna görə onun azadlığını tələb etmək deyil. Qubad bəy heç bir cinayət törətməyirdi. Qubad bəy Azərbaycan qanunlarını pozan hansısa bir addım atmayıbdı. Qubad bəy bu ölkənin ən şərəfli, ən ləyaqətli, vətənsevər, millətsevər, yurtsevər ziyalılarından biridir və ona qarşı bu qədər cəfəng iddiaların irəli sürülməsi özü Azərbaycanda hansı şəraitin, hansı təqibin və hansı repressiyaların hökm sürdüyünün bir ifadə formasıdır. Bununla sübut olunur ki, adam doğru adamlara, dürüst adamlara, təmiz adamlara, əqidəli adamlara nə qədər nifrət edir. İlham Əliyev özü başda olmaqla, onun ətrafında bir nəfər də təmiz adam yoxdur. Hamısı oğru, hamısı dələduz, hamısı yaltaq, hamısı korrupsiyadır, hamısı cinayətkar. Düz adam görəndə dəli olurlar da bunlar. Bax, elə bil o öküzə qırmızı parçanı göstərsə necə ki özündən çıxır. İlham Əliyev dözə bilmir ki, yəni bax, belə təmiz insanlar bunun korrupsiyasını araşdırır. Qubad İbadoğlu nə tələb edir? Qubad İbadoğlu istəyir ki, Azərbaycanda bir hüquqi dövlət olsun və Azərbaycan xalqı, Azərbaycan vətəndaşları yaxşı yaşasın. İlham Əliyev isə bunu qəbul eləmir. Deyir ki, mən uğrayacağım, talayacağım, xalq da sakit durmalıdır və xalq zillət içində yaşamalıdır. Qubad İbadoğlu'ya olan münasibət əslində Azərbaycan xalqına olan münasibətdir. İstəmir ki, adam bu xalq bir ağ günə çıxsın, hüquqi təminat şəraitində yaşasın. Baxın, bütün dünya ayağa qalxıb, bütün dünyadan da dünyanın inkişaf etmiş mütərəqqi hissəsi nəzərdə tutulur. İlham Əliyevdən tələb edirlər ki, həyasızcasına şərib həbsə atdığın adamı azad elə. Üstəli adam da xəstədir. Bu qədər parlaq bir sima, alim, ictimai xadim, siyasi xadim deyirənib ki, yox, buraxmayacağım. Bax, bu adamın mahiyyətini ortaya qoyur. Adamın mahiyyətini ortaya qoyur. Normal ölkələrdə hətta cinayətkarı da indi müraciət edirlər, hətta həbs qəti imkan tədbirini dəyişdirirlər, başqa bir qəti imkan tədbiri seçirlər. Adamın heç bir suçu təqsiri yoxdur. Bütün təqsirlər, bütün suçlar İlham Əliyevindir və mən bayaq da dedim, tam əminəm, adım kimi əminəm, İlham Əliyev bitdi hamısına cavab verəcək. Hüquqi dövlət qurulacaq, azad və ədalətli məhkəmə qurulacaq və İlham Əliyevin cinayətləri, səhv hərəkətlərini demirəm, cinayətləri bir deyil, beş deyil, 50 deyil, 100 deyil, minlərlədir. Bütövlükdə xalqa qarşı, onun ayrı-ayrı fərdlərinə qarşı, təşkilatlarına qarşı. Hazırlaşsın, cavab verəcək. Hamılıqla biz bura nə zülümlə gəlin, mən özümə axsıya-axsıya gəlmişəm ki, qardaşımıza azadlıq tələb eləyirik. Üstündə də o günahsız tutulan bütün məzlum, yoxsul, kasıb, yaxşı, layiqlilərimiz tutulub. Onlara azadlıq tələb eləyirik. Onların da yenə qoy cinayətkarlar yatsın orada. Bundan sonra qoy cinayətkarlar tutulsun. İnşallah da bu qədər də haqsızlıqlar olmaz, haqq ədalət. Bizim bu qədər ölkəmizin potensialı var. Hani, niyə biz
dəyib başlayalım. Niyə biz bu boyda cəmaat hər tərəfli əziyyət çəkirik? Nə haqqı, ədalət yox, nə hüququmuz yox, nə dolanışımız yox, yoxsulluq bu dərəcədə son həddini aşıb. Da bu qədər də daha olmaz da. Bunların hamısına son istəyirik, qoy, indi bundan sonra bizləri bizi bugünə qoyan o quldurlar, necə deyim, bu haqsızlıqları törədənlər qoy türmələrdə çürüsünlər. Bu türmədə yatan bütün kasıblar, necə deyim, o haqsız tutulan hamısı günahsızlar buraxılsın, şər atılanlar buraxılsın, bu qədər də yalan dolanlar da son. Olmaz bu qədər də yalan dolanlar, valla bezmişik. Özüm adım Səmayə. Alimizə, iqtisadçı alimimizə Qubad bəyə azadlıq tələb eləməklə yanaşı, həm də bu Azərbaycan xalqından tələb eləyirəm ki, indiki bu oğru, quldur, mafiyöz hakimiyyətin devrilməsində təşkilatlasınlar, birləşsinlər. Çünki 5 ildir tərtər qətliamı kimi bir qətliamı dövlət orqanları tərəfindən soyqırım törədilmiş bir qətliamı törədən hakimiyyət bu xalqa heç nə bəxş eləyə bilməz. Heç nə. Əskər və zabitləri, qoruyucu əskər və zabitləri, erməni ilə üzbəyiz duran səngərdə xalqın keşiyin çəkən əskər və zabitlərimizi zorlayan, toka verdirən, döv işgəncələr, ağır işgəncələrlə döv məhv eləyən bir rejim Azərbaycan xalqının iradəsindən seçilə bilməz.